Bakıdan 15,5 kilometr şərqdə qədim Suraxanı kəndində yerləşir. Ərazi geoloji baxımdan neft-qaz yataqları ilə zəngin olduğu üçün burada torpağın bir neçə santimetr dərinliyindən alov çıxırdı. 7-8-ci əsr tarixçiləri At-Şibaguan, yəni müqəddəs odlar məkanı adlı yerdən bəhs edirlər. Bu yerin uzun müddət Baqavan adlanan Bakı ərazisi olduğu ehtimal edilir. İranda və Azərbaycanda İslam dini yayıldıqdan sonra Zərdüştilər təqib olunur. Təqiblərdən yaxa qurtaran Zərdüştilərin az bir hissəsi buraya sığınır. Böyük bir hissəsi isə Hindistana qaçır. Sasanilər dövründə Bakıda alov məbədləri çoxalıb. Bakının həm içəri şəhərində, həm də kənarında bir neçə atəş məbədi olub. Hətta Əmircan kəndindəki Nizaməddin məscidinin qədim atəşpərəstlik məbədinin yerində tikildiyi deyilir. Məbəd 17-18-ci əsrlərdə inşa edilən 24 hücrə və əsas binadan mərkəzdə yerləşən səcdəgahdan ibarətdir. Hücrələrin üzərindəki kitabələrdən 19-u sanskrit, biri isə qədim fars dilindədir. 1683-cü ildə Alman səyyahı Engelbert Kempfer yazırdı. Qədim fars qəbiləsinin nəslindən olan 2 gəlmə Hindistanlı tikdikləri divarın ətrafında oturaraq və yerdən çıxan, püskürən oda baxaraq ibadət edir, daima Tanrıya dua edirdilər. On 15-ci, 16-cı əsrlərdə Şirvan və Hindistan arasında diplomatik və ticarət əlaqələri artır. Hindistandan gələn tacirlərin hesabına Suraxana atəşgah ərazisi bərpa edilir. Hindistanlı ziyarətçilər oda səcdə etmək üçün buraya gəlirmişlər. 1713-cü ildə sönməz alovların üzərində ilk məbəd inşa edilir. Bu, kompleks ərazisində inşa olunmuş ilk abidə hesab edilir. Vəfat etmiş atəşpərəstlər məbəd yaxınlığındakı 4 bucaqlı quyuda müqəddəs alovda yandırılırdı. Kitabəyə əsasən ən yeni tikili isə 1810-cu ildə tacir Kançanagara'nın hesabına inşa edilmiş mərkəzi altardır. Abidə ərazisində qədim sanskrit, Sikh və Zərdüştilərin kitabələri mövcuddur. 17-18-ci əsrlərdə məbəddə hinduslar, qədim gerblərin varisləri Zərdüştilər və Sikhlər də yaşayırdı. (1848-ci ildə məbədi ziyarət edən Alman rəssam Wilhelm Kiesewetter ibadətgah kompleksinin yağlı boya ilə rəsmini çəkib. 1858-ci ildə fransız yazıcı Alexander Dumas məbədi ziyarət edərkən məbəddə yaşayan kahinlər haqqında məlumat verib. On 19-cu əsrin sonunda artıq burada heç kim yaşamır. Sadəcə dini ibadətlər yerinə yetirilirdi. Zamanla buranı ziyarət edən rəssamların əsərlərindən görürük ki, məbədin özündə və ətraf divarları üzərində atəş daima olub. 1879-cu ildə Nobel qardaşları Bakıda açdıqları Nobel qardaşları neft istehsalı şirkətinin emblemində atəşgah məbədinin təsvirindən istifadə etmişdilər. Onlar hətta Xəzər dənizi üçün sifariş etdikləri dünyanın ilk neft tankerini də Zərdüştün şərəfinə Zorastır, yəni Zərdüşt adlandırmışdılar. Azərbaycan Xalq Cümhuriyyətinin 1919-cu ildə çap etdiyi 25 rubulluq əskinasda da atəşgah təsviri yer alıb.
1887-ci ildə Rusiya imperatoru 3-cü Aleksandr və böyük knyaz 2-ci Nikolay Bakı Sabunçu Suraxanı dəmir yolu ilə gələrək buranı ziyarət edir. 1902-ci ildə Bakı atəşgahının sonuncu təbii alovu da sönür. Ondan sonra ziyarətlərin də sayı azalır. 19-cu əsrin sonunda yaşlı atəşpərəstlərin övladları müsəlmanlığı qəbul edirlər. 1925-ci ildən sonra məbəd tərk edilmiş vəziyyətdə qalıb. Sovet hakimiyyəti illərində qədim Suraxanı kəndi yeni Suraxanıya köçürüldükdən sonra atəşgahın ətrafında yaşayış tamamilə yox olur. Yalnız 1975-ci ildə aparılan restavrasiya işlərindən sonra Suraxanı atəşgahı ziyarətə açılır. Bülbülə qəsəbəsinin girişində atəşgah məbədinin maketi inşa edilir. 2007-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə atəşgah məbədi Dövlət Tarix Memarlıq Qoruğu elan edilib. Atəşgah məbədində restavrasiya işləri aparılıb. Kompleksin ətrafında səma altında yaradılan muzeyi hər il 15 mindən çox turist ziyarət edir. Prezident İlham Əliyev 2013-cü ildə abidəni ziyarət edərək təmir bərpa işlərindən sonra yaradılan şəraitlə tanış olub. 2015-ci ildə Azərbaycanda keçirilən Avropa oyunları zamanı Prezident İlham Əliyev Olimpiya məşəlini məhz atəşgahda alovlandırıb. Bugün biz qədim atəşgah məbədinin önündə toplaşmışıq. Bugün 1-ci Avropa oyunlarının məşəli atəşgah məbədində alovlandırılacaqdır. Bu məşəl ölkəmizin bütün şəhərlərinə gətiriləcəkdir. Bütün ölkəmizi dolaşacaq bu məşəl ki, Azərbaycan xalqı bu gözəl idman və dostluq bayramını qeyd etsin. Atəşgah günümüzdə Hindistandan Bakıya gələn zərdüştlərin ən çox ziyarət etdiyi məkanlar içərisindədir.